feel this way forever. I'm sorry, Miss Jackson. For real. Never meant to make your daughter cry. Kültür kanalına salam dostlar. Bugün sizlerle birlikte PES 2017'de Trial Edition diye bir şey var imiş. Sekosuna yorum yazdılar. Orada MyClub oynuyoruz ve MyClub çok adam istemişti. Yani MyClub'ı sildiler, ben pulum yok. 2 haspsı da almadım ve oyuncu on komandama girin bakalım, top atacağım bir tane. İptal et, evet. İstemiyorum kardeş. Lazım diyorum. Sağ ol. Gene bir tane top atsak. İçeriden kimi top atacağım. Kadromu size göstereyim. İbrahimovic var, bir de Hulk var. Düştüm. Takım yönetimi diyek, planımız vatsılsın. Dey, bir tane sağa çığa, bir tane bura koyuruq Hulk'u. Hulk anı. Hulk'ımız anı bizim. Hulk. Ivanova, İbrahimovic. 5 günlük ama, 5 oyunluk. 5 oyunluk sonra çıxıp gecək yedim. Kim var başka? Sol açık, 60. Allah bela versin lan kişi. Bir dakika. Sol açıkı koy bura. 72 takım ruhu. Başka kim var? Bura bakalım, görüm kimde var burada elave. Kapıcımız 60. Oo, kapıcı. Yok, stop, kapıcı geçim. Kapıcı lazım. Ben kapıcı var. 50'de kapıcı. Heç bir şey. Kalsın. Top atsak beyler. Top atsak. Top istedim. Getti top açmama. Haradan çala topu. Antrenman, MyClub mağazası, oyun planı, MyClub kartları, sözleşme, en iyi temsilci. En iyi temsilci Avrupa Kapeça var. Haydi bir en iyi temsilci. 10.000 cupuya veya 250'ye. Neçə verir? Oha, 2.8 ama yok, çok azdır. Ağ top çıxmıyor, bu gümüş çıxmıyor, çoxdur. Yox, yox, geçen değil. 10.000 cupu da demeli açabilirdik. 10.000 cupu necə yığılır görürsən? Yetenek abici heç. Özel temsilci. Özel temsilci de şimdi. O ne? Bu daha geçendir, böyle çıxır. 6%. Hə, bu temsilcidir. O elə belə. Bu antrenördür de deyilsin temsilci. Yani sol, sol, sol. Onun için deyil. Aha, kiralık üzerinde menajer al deyir. Takım üzerinde kullan. Nəsə bəylər. Bilə karşı müsabiqə kusat. Nə verir qalibiyyətə? Yani bilə karşı oynayaq. Problem yoxdur. Əslində nə verir? İkonik moments. MyClub 25-56-50. 25. Bu nə deməkdir bəylər? Bilən var. Şartlar uyğun deyil. Oynanabilir. Nə verir qalibiyyətə? Qalibə nə verir? Onu istəmədiyin. 3 maçın hepsini kazanın. Kazanaq da. Müsabiqəyə girin əlbəttə girin. Nə verir? Oha, orta səviyyə. Çeyrək final yap. Oyna. Haydi beyler, başlayırıq. Çox xoşbəxtəm. Görəsən bu trial edişin ömür boyudur, yoxsa bitəcək. Ziyan var, zəhmət deyilsə yazsın. Və bugün, beyler, imtihan vermişəm. Çox pis oldu imtihan. Pis, yaxşı oldu, her şey yaxşı oldu, bir dənə batırdım. Bir dənə yerdə batırdım. İbrahimovic. Görürsən burada necə oynayacağım? Burada yaxşı oynayana var görürsən. Ama yok, mənim səviyyəmdə hələ yaxşı oynanılmaz. İboş, qabağa get. Halk səni biraz qabağa get. Buna nasıl oldu? Bir də ki, bir söz soruşum. Türkçe yaman buna qoymaq olar. Məsələn, spikeri, Türkçe spikeri. Yaxşı, olsun. Gir bura. Gelişmiş talimatlar deyək. Çizgiyə yapışıq, yox. Başışdım. Yox, bunları yığışdır, bunları bacarmıram. Defans talimatları. Aa, dəyişmək olmur. Deməli belə çıxır ki, hakim nə deyirsə odur. Başa düşdüm, aynı. Anladım indi onu. Yəni ki, bizim o şeyimiz var ya, sol üstdəki yetim, keçəl. O. O nə dəyişsə odur, nə deyirsə odur. Görsən hansı səviyyədədir? Bu aradı. PES 2017 bilə qarşı və işarə şey qoydum. Luxor TV Fuji-ya mid qoydum. Bəylər, bir də ki, dediyim kimi, şey dəyişmək olur. Zəhmət olmasa yorma yazın. Olursa işarələri zaten dəyişim. Yoxsa olmursa deyim bilək. Başlayın bir dənə şut və kaleci. Peşindən git. Uzaqdan bir şut atınız. Hər şey elədik maşallah. Nə qədər cupu yığdıq. Görəsən 10.000 cupu nə vaxt yığılacaq? 10.000 cupu yığılan kimi açmıram. Yox, 10.000 cupu açmayacağım. Gözləyəcəm. Çünki qəşəm üçər gələ bilər. Oho! Gördünüz beylər? Götdü belini atdı qırağa ki. Get başqa dönəsən. Buna görə də cupu verin. Ola mənim oyuncumu yığdılar. Hulk. Kagawa. Ama öyle bildim. Əlavə zat tapdım. Mən əsas tapdım. Aubameyang zadan. Kagawa'dan ne bildim? Kagawa. Japonyalı kardeşimiz Kagawa. Aubameyang. Kaleci önüne çıkar ne de. Allah çıxartmadım bak. Ne vaxt çıxartdım ola mən. Oyun mənim şer atır. Igoriev. Yok, Georgiev. Çaşdım. Zelen Gorlenski. Vur gol! İbrahimovic ve budur. MyClub'da ilk golümüzü atırıq.
Deyir ki kardeş Buratan bize de dedi. Baştan için 2 tane koydular, 3 tane koydular. Uttu zat tut. Danışılar hemen akıl başlılar. Ay. Kaşay boş. Oyuncular verdiği boş seçim. En kaşayı boş. Ortayı gola çeviriniz. Çevirdi Prata. Tek sen iste. Ve budur Zelenovski again. Zelenovski yeniden aldı topu. İlerleyir. Zelenovski. Key. Kol sevinci kutlaması. Aa işaretlerse değişik bir şey. Vur onu. Yaz vurmadı. Kaç Morbidelli. Morbidelli ver pası. Vereceğim pasa Morbidelli. Ya yani oyuncu çok sevdi. Anlamıyorlar. Onlara işte diyen benim kardeş. Şamsı 30'lu. 30 kardeş neyinesin? Şimdi ben Barcelona'nın o boyda oynayamadım. Kaldı. Bu boyda. Uff. Hulk. Hulk ayağa kalktı. Zarafata bak. Ne kadar çürlüğü. Onu da şu an çürlüğünü. Zarafata. Ve bu arada karşıdan gelen bayramımızın mübarek. Peki bayram vakti izleyebilirsiniz de bunu. Of. Bayramımızdan mübarek olsun. Ben de siz bu videonun izleyene kadar çekilişe geçmiş olacak artık. Çekilişin galiblerde olacak. Hey. Hello guys. How are you Andrew? Diyor ki defense yakışı hareket edemedi. Diyor zaten. Bir tane bunu tutsak göresen ne vereceği. Emelli inşallah bir şey verer. Ve Escoda. Ah zibil. İbrahimovic taşıyacak hamandan. Hiçbir problem yoktu. Ama çok güçlü hamandan geldi. Hele bu orta seviyede. Görek güçlü seviyede kim geldi? Güçlü seviyede Barcelona uzak geldi. Yusuf Aysen'e. Baktım mı lan ben? İbrahimovic. Ver pası. Vur. Gol. İkinci golü vururam. Ve budur. Bile karşı. karşı ve uduram. Yani kardeş, benim için My Club da geldi geçecek. İsabetli pası gole çeviriniz, bəs nə? Daha çok My Club bölmək istəyir bu arada. Videonu bəyənməyi və yorumunuzu unutmayın. Yadınızdan çıxmasın yani. Zelengorski. Ver İbrahimovic. Ay. Bir damızı yaxşı çəksəm topu. Qaldır. Maisti sevdi. Yoksa buna uduzluksa giremeyeceği ya bir teze. Bir şey var görürsem benim internetim cücüdü ya yok. O benim maraqlıca yer. Yani internetim götürecek bunu. Heç ne elemedim axı. Michael'da da haqqımı yiyirlər ya kardeş. Hə bu arada bilenler zahmet olması yazsınlar. Extreme 17'nin her şeyini işemek olur. PES 2017 Trial. Trial edition ha yani full edition değil. Full'a kardeş bu şahsızı pul satmadı. İbrahimovic, Georgiev. Oha. Velim sen kaldır. İboş vur. Kaptı Berkey. Berkey kalesinde. Vur onu. Geçen. İbrahimovic. Ümidim olsa bir de İbrahimovic çıkardı. Valla başka hiç inanmıyorum. Çok geçen güçlü gol vuran. 5 o da 5 oyuna sonra geçecek. 5 oyuna 3 oyunda da arkadaş. İbrahimovic alır. Of. Bir tane geçen oyuncu tutsa, bir tane Ronaldo tutsun istemem. Başka kimse istemem. Sert dolaylı serbest vuruş. O ne va? O ne kız? Geçen Escoda. Ver İbrahimovic'e. Всё. Ah. Vur Zelengorski. Hulk. Vur kör. Oho. Kaşayın vurdu kim itse ama güçlü olmadığına göre vuramadı. Yani Messi Stolson'un yerinde vurardım. Yani zayıf oyuncudu. Kardeşim niye göz diyebilirim ben 50'li oyuncudan. 50'li oyuncuda tertibiye gol göz diyorum ben. Voley o nedir? Ha tertibiye voley. Vur İbrahimovic. İbrahimovic. Ama bu bir dakika. Yo İbrahimovic geçen PSG'de bu yavru oldu zaten. PSG'de oynamıyor. Yani o yavru başlıyor. PSG'de çıkıp çok çıktı bu şey. İller oldu bu şey. Oha! Onu kim vurdu? Hulk. Hulk değil o. He Hulk. Mənə qara topdan Hulk sıktı beyler. Onu deyim ya. Bir tane gol qara top verdi ona Hulk sıktı. Siz niye? Siz açamadın videonun səbəbi isə yani şey. Adem de onun. Yani aşama hələ göstərmə aşamasıydı ona görə. Yani video başlarım 2 saat siz de bakmayın ki ne mala Fuat gibi şeyler edin. Ve şenç
Georgiev. Şu Georgiev 38'ine kadar şu Georgiev ölüp. Ölüp. Ve maniye değil miyim siz ki Georgiev ölüp. Vur Hulk! Halka tepi attılar. Halka tepi attılar. Gördüm ben orada. Ben işte top ses geldi. O halka vurulan tepiydi. Uşağı dövüller orada. Halk nerede oynuyor? Bilen varsa yorumlara yazsın. Halk nerede oynuyor? Çin'de oynuyor. Değilse o da Çin'de oynuyor. Sen çoşuz yetişsin o da. Çin'deydi bence. Ya yok peki de kariyer arasını bitirmez. Zavandı gençti. Ama bilen bir ara Rusya komandasında oynuyordu. Onu bir dakika bilirdim. Yani Rusya komandasında birini oynuyordu. Rusya kulüplerinden birinde. Ama bence ondan sonra gitti desen Ayzi bile kalsın. O gitti bence. O da gitti bence. Burak Yılmaz da gitti. O da gitti desen hansısa Çin kulübüne dəqiq bilmirəm. Onlar bir de ortada fərqi bilsin nədən görə bilərsiniz. Onların oyuncusunun kondisyonu mənim oyuncularımın kondisyonu arasında fərqi. Dikkatle baxın. Biz açsın baxaraq. Allah bəla versin. Baxarsın, açılsın. Sence iki qolla yemeyek. Bir tayma. Hiç olmasa ikinci tayma gəl ikinci qolu. Figo. Deyə baxın məsələn. 2 dəqiqə. Comeback zat deyir. Bir yana vur ümidlərini bağlayaqlar. Allah bəla versin. Pas ver də qaqa. Nə olar qaqa pas ver. Abi pas ver. Abi 20 kuruş ver. Abi 20 kuruş ver. Luxor TV fizi. Fıcı. Və 45-50. Ooo. Top şeyi məndəydi. Sahib olma. Oha. Şokdayım. Belə çıxır ki onda belə zəif komandadan daha çox topa sahib olma olur. Amma əsas effektivliyidir o topa sahib olmanın. Oha yıxı vallar uşaqdan o topu. Abomeyang sənəl mənim oyuncağımın hamısının qaçmasını topla. Abomeyang hamısından qəşən qaçır. Ofiş hamısının. Cəminlərlə. İbrahimovic! Kaleyi yoxladı. Qapçı yerindəymiş. Qapını yoxladım. Qapı da yerindəymiş. Adam varmış qapıda. Dedim bəlkə inşallah olmaz da olun var imiş əndimə. Qəşənç Hulk. Ver İbra'ya. İbra. Qapçı. Olsa qapçı qormaydı. Prosto istəyəm korner kazanım deyənə. Yəni bilirdim ki qapçı qaytaracaq. Çünki düz 10 yönündə idi yəni. Yəni qaldır. Ayda İbrahimovic mən şutu qaldıram. Mənim boyumu yerə soxsunlar. Sən öl. Allah 90'lık oyuncudan şey kaldırırlar Allah. Güzel, onu da boyu hamısından öndürdü. Ya bir tane kelle vursa o vuracak. Halk'tan da yaşı çok geçiyor zaman. Halk o kadar güçlü değil bak. Bir tane İbra'dır. Yani ne seyresi İbra eləyəcək. Yine gelir. Şürül. Kaşen. İbrahimovic. Verdi. Yani üstte kaldır. Allah çaşdım səhv elədim ya Allah haqqı. Paslaşmamı bastım. Dedim bəlkə də İbrahimovic uzaqdan qaça-qaça gələr. İbrahimovic gəlmədi. Halk qayıt təzdən Halk vurdu. Halk nə edirsən Halk? Bu nə hərəkətdir? Bu nə panetkasıdır? Topu söl atır. Bizim komandan deyil axı ona gör. Qəşəng Halk! Vur Zelenkovski! Bircə damcı qalmışdı. Bircə damcı. Azmaz bir damcı elə kaysa qoydu, qol idi. Ax. Şeng Ivanova. Eskoda. Səs eşitdi. Eskoda. Yerədim. Eskodan da Allah bəlasını versin. Eskoda. Oyuncağımız çox zəif oynayır. Həddən artıq zəif oynayır yəni. Sən onlar 3 oyunçu mənim bütün oyuncağımın gücünə bərabərdir İbrahimovun çıxma şərtində. De halkı. Yani takımı da deyirəm de halkla İbrahimov nəsə eləyəcək eləsə. Onlardan başqa heç kimdən ümidim yoxdur. Plase! Gol! Plase asını atıyor. Plase. Və budur İbrahimovic. Sokmitim siz de baxın. İbrətli gol izləyin. Baxma. Bum! Qapıdadır. Qapıçının edəcəyi bir şey yoxdur, kardeş. Nuri Şahin oyuna girir.
Top sürerken şuttan gol attınız. Bəs nə? Nə qədər cıpıcı yox, azandamalı bir oyna sən öl. İbrahimovic! Bir də plase daha yoxlayacaqdım, olmadı. Baskı yapma. Nə qədər başarı qazandım, valla. Çox başarılı uşağam, valla ben. Dərslərində də belə başarılı ola bilsəm. İbrahimovic! Zelenovski gol! 4-1! More and more! Yəni, danışan da şoxdadır. Artıq spiker də mikrofonu zadı bıraxıb, mikrofonu yeyir orada səbirdən. Deyir, Fuad Nağa, oha, yıxdı məni. O məni yıxdı, ha, yəni deyim. O, mən onu yıxmışam, ha, mən ne edəmcəl onu? Top ver, hə, bura. O, bu meyang. Qadır, gec deyici. Gec atıyor, zarafat edəm, gec atıyor, yəni, duvar pası. Duvar pası şeydə olur, da o vaxt biz məhəldə oynayanda olur, divardan pas verdik. Sonradan önce divar pası gördük, çox qəşəng gol vurur divar pasının. Divarı dedi ki, divar out. Ondan sonra divardan sarı verdi, 100%. Hansı oyuncu sarı verdi? William sənə. Heç nə eləmədim amma əslində orada ha. Pus hakimdir, özünü bıraxır, artist. Özünü göstər ki, mən yəni sizin komandamız tərəfində duram. Mən komanda tanımır axı. Birazdan yalvaracaq, Fuad. İbrahimovic! Kaleci yerində. Hə, birazdan mən yalvaracaq ki, Fuad, nə olar, xahiş edirəm, mənə sponsorumu götür zat. Gözləyirsiniz. Gözlə hakimsən, sənə o sözləri vurduracam, ey qardaşım. Oo, qolu gördünüz, temizli. Temizlədim. Nə temizlədim? Meydansan təmizləmək lazımdır. Meydansan yıxılıb təmizləyir tələ biz. Bizim oyuncu maşallah sağ olsun da. Ayda İbra ölür. İbra ölmədən tez bir dənə də qol vuraq. Eskoda. Hulk. İbrahimovic. Berki. Ya bu qəşəngdir amma. Görəsən ikinci kimdən oynayacaq? İkinci maraqlı gəlir. İkinci həm qorxu gəlir, həm maraqlı gəlir. Kagawa çıxır, Bender girir. Bender tanıyıram, Bender. Mənim şeyimdə vaydı, bax. Hara vurursan, ala. Səviyyəsi, biri səviyyəsiz. Qapçı! Oyuna başlayacaq. 77-ci dəqiqə yaşanır artıq. Hulk, ölü bir Hulk. Millət, Hulk öldü. Çat! Qəşəng İvanova. İvanova, irəliyir. Qaldır İbrahimovic vursun. İbrahimovic yıxdılar orada. Vur. Hara vurur? Hulk 0 deyə kondisiyon yetmir. Həyatdan küsübcə Hulk. Hulk həyatdan küsüb artıq. İbrahimovic çəkdi şutunu kaleci. Berki. Stola. Aa, korner bu. Niye? Ona bizden çatak gaga. Aa, bir dakika. Mallıq eləmiyim tez. Hulk yox. Kim yaxşı? Georgiev, sən gəl qaldır. Adın qəşəng, adın xoşuma gəldi. Gəl görüm sən bura. Qaldır görək Georgiev. Vurucun bir nəfər heç kim topa sahib olmamalı bizim takımda gördünüz də. Bu nə indi ola bizimki? Göydə tutulan. Qəşəng Georgiev. Ona görə Georgiev qoymuş ora. Və budur. Out. Freuen. Hulk kaldırdı. Bir de damcıyı. Gol yüzde %100 o yani. Kapıya geçse %100 gol. Çünkü yerden sekti diye kapısı çetin tutardım. 85. dakika ve 4-1. Luxor TV ilk qələbəsini kazanır My Club'da. Qəşəng. İvanova. Vur zelim. Hara vurursan ki sən, mal. Səviyyəsizsin biri, səviyyəsiz. Peter Mitter zat deyir. Yəni, əsəbləşdir adamı. Yəni, düzgün hərəkət deyil abi bizəm Peter Mitterin atandaşma. Bir şut daha İbrahimovic'dən, kaleci. Əzdirəcəm, qapısı bezəcək, qapısı top tutmaqdan bezəcək. Yəni, qapısı topu bıraxıb deyil, mən oynamıram. Sən kendin başqa yerdə oynayın. İbrahimovic ortasını yaptı. İvanova geldi. Kapı tiri. Kapı ne diyeyim ola başka. Ştanga. Yok ola ştanga. Ştangadır. Ha ştanga. Kapı direği. Başka ne diyeyim ola. Söz kalmadı ya.
Yəni də bədbəxtlik bir sözlə. Vur. Hulk şutu çəkdi. Və deyirlər ki, bu nə pisin olacaq beylər. O sağda da indi bəlkə də elə şey meydançalar var. O sağda yığılmayasan kontrol reality pes liqi zad. Onlar deyirlər artıq şey olacaq. Belə əsl şey olmayacaq da yəni. Taxta kimi. Yəni metal olmayacaq deyirlər. Artıq 3D şeylə göstərəcək yəni. Görüntülər icinə. Mənim fikrimə eləşmişəm yəni. Elə bir şey ola bilər. Bəlkə də var məncə bir neçə meydançada artıq. Və budur 4-1 Borussia Dortmund qarşısında Luxor TV kanalının sahibinin oynadığı My Club'ın komandası 4-1 şah hesabıyla Borussia Dortmund'a qalib gəlir. Berkey yapacağı bir şey yox. Və budur. İlk qolumuzu qazandıq. İlk qolumuz yox, ilk qələbəmizi qazandıq 4-1 hesabıyla özdə. Yəni ilk qələbəyə yaxışır. Və hamı yüksəldi. Hamı yüksəliş göstərir. Sonrakı səviyyə 380. 31-ci level. Alk, hamısı qəşəngdir. Hamı qalxdı. 79, 59. Babat bəylər, halaldı. Hamısı halaldı, qəşəng oynadı. Və 3135 verdi. Yetenek abici lig Hollanda uzman nəsə. Mənə Hollanda lazım deyil, mənə məhş lazım. Mən özüm yetə. Nə menecer? Menecer də artdı. Menecer nəsə oldu? Və bu da o. İptal et bir dəqiqə. Bir saniyə iptal et. Bir dəqiqə geri çəkil. Yox, ola deyəsən çıxsam girəmiyədim. Çıxıb top atmaq istəyirdim. Gəlsin, qalsın gələn bölmə bəylər. Gələn bölüm top atacağam, söz verirəm. Və budur Barcelona Luxor TV fıtı. Batdıq. Normal. Və budur. Pike ilə İbrahimovic baxışır. Və 250 rəqib yox, 250 rəqib deyil. Çünki PSG-də İbrahimovic oynamır bir daha. Amma siz kimi, indi, mən ola bilərim alam. Şeyi görmədim, biraz pis oldum. Adı nədir? Puyolu. Mən elə bildim Puyol hələ də şeydə oynayır. Yetim. Sən də oynamırmış. Adı nədir o? Barcelona'da. İndi gördüm, alab. Elə pis oldum. Oturub ağladım. Hər şey, heç nə yoxdur. Hər şeyi hakim verir. Oyun qapısını şeyimiz verir. Menajerimiz verir. Və budur. Başlayırıq ikinci maça. Barcelona qarşısında uğurlu bir maç olacağına əmin edirəm. Əminəm. Çünki Borussia Dortmund'u gömdük. İndi isə Barcelona göməcəyik. Deyir, Thomas stadiumundayıq buratan. Yəni deyir, hava babatdı deyir. Dinən deyəsən yağış yağıb deyir. Yəni mal yağış olan rəşk olsun. Buske, ayda, bu komandan oynurdum ala mən. Öz elə oynadığım komandaya şey eləmir, xəyanət eləm. Allahu ekber. Lan, heç nə yox idi orada. Heç nə ha. Yəni nə bilim, elə bir də sakin. Lan, professional sənə deyirsən. Öz oyuncumu yıxdım, yenə yıxdım, bir də yıxdım. 5 dəfə öz oyuncumu yıxdım, havaldı mənə. Nə oynayır olurlar? 7 nəfərlə oyuncumu təhlədilər. Hakim, hara baxırsan, ha kişi? Cığalçılıq var, onlar güclüdür, mən zəyibim. Qaldır. Heş, zibil. Gözləyək ki, nə vaxt gəyib, şey, topu atacaq. İbrahimovic-ə. Çatacaq deyəsən, amma çatmıyor, çatmayacaq. Çünki maskeranı, Allah bəla versin. Mən tərəfdə oynayanda yaxşı idilər. İndi yaxşıdılar. Allah bəlalarını versin. Yaxşı olmayın qaqışlar. Mən tərəfdə onunla yaxşı olun. Bir... Neyin edim ala orada ye? Sən nə səbləşirəm ki? Yəni boş-boş şeyə görə mən hakim şey verir. Qırmızı kart verir. Qırmızı yolu yəni xəbərdarıq. Niyə edim ki ala mən? Başı üstə Barcelona tərəfdaşdan. Başı üstə. Güclü komandadır. Nə olsun biz zəif yəni? İbrahimovic! İbrahimovic! İrəliyor! Zelengorski! Ax, İbrahimovic top çatmadı. Bu oyunu bir dənə bu oyunu tutsaq füsəyə. Yəni, deməli bu oyunu tutsaq, deməli biz pro yox. Allah bəla versin. Bir də zəhmət isə dediyim kimi, maraqlanın bir dənə, mən bilmirəm valla harada maraq. Yəni, bu trial edition oyuna deyənlər, bir dənə oyuna deyən qaqaş bilən maraq, yazsın zəhmət olmasa ki, bu yığışdırılacaq yoxsa belə qalacaq. Yəni, mən nəzət çəkim o qədər My Club oynayayım, axırda yığışdırsınlar, bir sənə yoxdur elə bir şey. Zatçı sənə minərəm. Qaç İbrahimovic! Qəşək İbra! İbra! Vur İbra! Hara vurdun İbra? Solla vurdu ona görə. Sağla vursaq oluydu.
Zibil. Olsun. Diğeri ne? Real Vigo. Vigo Vigo Ving. Tanana tanana. Vigo Vigo Ving. Elir. Ver pası. Hulk. İbra. Vermedi İbra'ya. Ha İbra başka yerdeymiş o. Hiç ne yok idi. Hiç ne yok idi. Öz mü ölmüş? Ha kim sen öz? Cic deyir de. Ha. Hulk sen bizim məhli uşağına uçur. Aa sifətdə. Hulk yaxın uşaqdır. Bəlkə də Rusdur ona görə. Rus da deyil. Brazilyalı. Hardan çartmalı Rusdur. Hər Rusdur məhli uşağına. Brazilya mı 7-1 deyib yabırcılığı yaddan çıxmaz ya sənə. Nə günlərdir bə. Vur İbra. Qapçı. Kim idi qapçı? Ter Stegen deyir. Sifayət ya da şey. Siləsən. Siləməsən. Ha ha. Bu zarafatı Barcelona'da oynayanda da eləmişdim. İndi deyiləm. Zarafat ölmür de la. Zarafatlarım ölməz. Bir dənə bunların topunu səhvini tutsam qapıda. Bir dənə gol vursam. Bəs. Yatacam. Da. Yerdim. İki əlif aldı da top. Döyüb top alırlar bizə. Vaş. İmkan. Hakimdə şeydir. Hakimdə də qara da la. Zəncilər gəl. Yox, yan xətə kimi də zənciymiş. Əsas hakim ağ idi. Hey! La, əsəbləşdim sənə. He, heç nə yoxdur. Deyir mən nə düz deyir ola da. Neynədir ki? Sən əsə vurub qıracam indi telefonu zadı. Telefon yox, telefon qırmaram, telefon yox. Pult da qırmaram, pult da baxa deyir sənə. Heç bir şey. Nəsə söhbəti bağlayın, heç nə qırmıram. Bir də qırmaq lazımdır, la, əsəbləşim biraz. Heç nə yoxdur, çıxdı çölədən. Thomas hakim deyəcək ki, kiçik idi, korner zadı. Məncə hakim utanmaz. Utanan tam üzü yoxdur hakimdə. Allah bəlasını versin. İbrahimoviçi yıxdılar. PK, Mascherano. Mascherano. Georgiev. Messi. Suarez. Messi. Messi. Oho Messi. Allah bəlav. Bütün müdafiəmi keçdi Messi. Gördünüz də? Ver İbra'ya. İbra. Qaytar İbra'ya. Qaytar mıydı? Halka qaytar. Hulk. Oha. Yuh yani. Hakim ona işlemedi daha yani. Yaxşı eləyib. Onlar Barcelona'lar. Eləyə bilərlər. Biz eləyə bilmərik. Qola bax. Qola bax belə. Oo, elə bildim törə çıxartdı səni. Qapıya girdim. Oho. Və bizim qarşımızda Barcelona deyəsən tab gətirə bilmədi. Halk da orada şüvəninə salmışdı. Baş, tumanı çəkmişdi başına. Qola bax ola. Dom. Qapıya saldı. Çiləsən idi. Çiləsən. Çilədim çiləsən. Ha ha. 200 puan. Hızlı ata, kontra ata, gole çevirin. Çevirdik brat. Oha, əsəbləşdilər deyəsən qol vurandan sonra. Yaman gəlirlər. Messi bax qol vuracaq. Baba gələn kim qol vurur. İmkan verin qola sevinək də. Allah 2 dəqiqə imkan verin. 2 dəqiqə. Çox istəmir ya. Deməsi görürsünüz Mike Club yazısı elə bil 3 dəqiqəndə. Bu üstdən top keçir. Mən məncə elə olmalıdır hamısı. Ya qıraqdakılar elə olacaq məncə. Messi. Oyda. Gəliblər ola 5 nəfər düşə edədir. İçəri girdilər. Və budur. Suarez. Deyin Suarez kimdir ola. Həmən oynatmadım deyə Suarez. Əsəbləşmişdim. Dedim ki qohum evli, qohum oyun olmaz. O İbrahimovic beyni çövmə üstünə top alır. Refleks. Çox refleksiyam mı vurat? PK. Messi, Roberto, Suarez. Ayda, ayda. Heç nə edə bilməsən bu komandadan mümkün deyil oynamaq. Heç nə mümkün eləmək mümkün deyil. Vallahi eləmək mümkün deyil. Doğrudan eləmək. Yəni oynayanlar bilir My Club ilk dəfədən. Özlərlə görün kimə qarşı oynayır ola. Desəm ki, zəif komandadır. Barcelona'da ola. Özə professional modda. Yəni superstardan bir əvvəl. Hələ superstarda görək nə olacaq mənim başıma elə gələcək. İnşallah Inter gələr. Barcelona'nın Inter'in başına açdığım oyun kimi burada da açaram. Qəşəng Zelenkovski. İrəli Zelenkovski. Biraz da qaldır. Yıxdı. Hakim heç almır ha yəni. Yığıb zor eləyib. Heç bir şey. Sənin söz yoxdur. PES 2017 hakimlərinə ədalətin verilməyini tələb edirəm. Ərzə yazacağım. Qəşəng. Vur. Pas ver. Ver də la pası da. Mascherano. Qəşəng Mascherano. Həsə də şey takım arxaya çəkilsin. Deyin Suarez lap ölüb. Valla. Yəni ona görə oynatmadım onu.
İbrahimovic. Hakim onu işlemedi abi, gördünüz. Yıxdı, öldürdüler ama oyuncu mu hakim. Barcelona da layla məlidi. Barcelona yollar, bize, on Barcelona mojnadı, bize olmaz. Deniz Suarez, hara geçsən kardeş, hara geçsən de sen, mesela sen, ola William sen de ölü prosto. Deniz de ölü, bizimki de ölü, oyuncu da. Heç ne yok idi orada, bak. Hakim saxladı da oyun yoksa. Hakim, deyirsən, Messi ile tanıştıkları var. Messi ile şey, əmr sattı. Ve neçə neçədir? 61% olardı, 39%'dir. Elə bildim şeydi. 61% məndədir. Ivanova. Oha, başlayan kimi ne olub ala? Suarez məndə belə oynamır da. Onlarda görsün necə oynayır. Pro. Məndə heç qaçmırdı. Top pas verdin, əyi sonra gələrəm. Andre Gomez kimi de ala. Belə oyuncu var ala. Barcelona ilk dəfə də görürəm hələ. Andre Gomez. Ver görək. Andır. Qəşəng Ivanova. Ver pası. Qəşəng Hulk. Ver bir dənə İbrahimovic'ə. Çatmadı. Yani İbrahimovic qaçırtmır da ala. Vəhşit də İbrahimovic. Vur İbrahimovic, vur! Gol! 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 Elədi da, görürsünüz mənim fəndlərim eləyir. Zelenovski! Zelenovski! TDA, Teştegin imiş kapısılar, Teştegin. Dedi, Teştegin qaqa, bu böyle şokdadır, qaba axır topa, neyinliyim, neyinləmiyim zat. Voley ilə gol attınız. Bu ama şeydi, voley deyildi, tam voley sayılmır. Ama yo, İbrahimovic halalası sənə. Vurduğu şut vurdu. Ya İbrahimovic olmasa, o olmasa uzacaydı. Gol deyildi o. Çünkü İbrahimovic vurdu. Qapısı biraz sərili yer azmaz. Sonradan getdi. O elə fırran salt uzaq vurub. Hələ o bir dənə gol olmayaydı da sənə. Onu da çatardım onun. Ah! Ya görürsünüz məsələn Zelenogorski. Adi şut vurdu. Qapısı heç əziyyət etmədi o topdan da. Ama görürsünüz. Barcelona şey İbrahimovic vurdu. Sərili yetim yerə. Heç nə. Heç nə yox idi. Ay dəli sən o da yani heç nə yox idi. Yani nə olsun İbrahimovic öldü orada. Azmaz ayağı qırıldı. Nə olsun? Oyuncu dal qırılmalıdır. Ne deyirəm indi zədə mədəzə də ala İbrahimovic. Bilərəm ola. Oyunu bıraxaram. Alex Messi. Təzə Messi. Təzə Messi. Messi'nin əmsi oldu 100%. Alex Messi. Messi'nin çakması. Ver İbrahimovic'ə. Bir şeye bak əli necə qaldı. Top, adam, topu tutdu ala əli qaldırana qədər. Səviyyəsiz. Oha gəlirlər yenə. Yenə gəlirlər. Onsuz ola gəldilər, qoldu prosta imkan verməm gəlməyəcək. Ooo, ilk dəfədə hakim imana gəldi. Qol şey. Baba, Sergi Roberto'ya sarı kart. Bir dəqiqə, İbrahimovic şey bacarır qardaş, mən istədiyim şeyi. Baxım, inşallah bak, İbrahimovic, o Neymar girdi oyuna. Neymar oyuna girdi, sən kim çıxdı görəsən? Neymar girdi, kim çıxdı? Turan çıxdı. Vay, Turan oynamış şey. Baxım. Hanı? Anında şu ölü yaprak vuruşu var. Ha hay. Ha hay. Alırım bir ölü yaprak vuruşu kardeş. Beləydi. Belə yoksa. Ola. Ona ne oldu? Ona nəsə oldu ya sən orada o biləm ki nəsə baş verdi. Luis Suarez. Alın ondan topu. Hal aldı takıma. Barcelona'da duruq şey, tarix adımızı yazırıq. Luxor TV Fıcı. Bəş, aldılar. Qəşəng pas verdi. Aa, yüksək ara pası. Super verdi. Ama çatmadı da prosa. Pası qəşəng verdi, prosa çatmadı. Şey, o da zəif olduğuna görə də, yəni pas gücü, qabiliyyəti yoxdur deyə. Aşağı yavaş getdi. Neymar, hara gelsən Neymar. Ver, bura görürüm. Hə, topu. Paçam. Uşaq. 19 yaşım var, bozarma üstümüzə. Sönü sənə əzərik. Alın ona top. Oha, yuh! O yıxdı ha yəni. O yıxdı ha, mən deyim indi də, yəni xəbərdarlığım eləyim. Yəni hakim orada çağıracaq vermək istəyər, çağıra kimi. Oha, Iniesta girdi. Deyəsən, vəhşiləri axıra saxlayırmış. Ala bu, şey, kompüter. Səviyyəsizlər. Uzaqlaşdır. Ha, ki uzaqlaşdır, nə topu? Heç kim uzaqlaşdır. Hamı içsə pas verir, ağız-ağıza. Elə verincə gəlb qol vursunlar. Hulk. Qaç, İbra. İbra, vur İbra. Qol deyil İbra. Qol deyil İbra. Qol deyil İbra. Olsun, 2-1 dələk. Oha, rakit üstə girdi, vaş.
3 səfər dəyişikliyini elədi. Ən güclü oyunçular qalmış söldəyə. Hamısını saldı içəri. Görək indi nə edəcək, indən sonra nə edəcək. Belə baxanda elə onda belə çıxır Barcelona məndə ikinci aslan oynayır. Da sən öl. Gördü ki, dayı udanmıyor. Dedi ki, ikinci avsada udaraq da Fatih edildi. Onsa Luxor TV'de Allah tanımır zaten. Ama gördü ki, orada İbrahimovic var. Al, al. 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 Ver. Al, ver, al, ver. Vur! İbrahimovic! Ama... Ayda, o oyuncu anında topa gol toxundursa... Allahu Ekber, gəlir. Əşi, qapçı heç nə eləmədi, qapçı heç nə eləmədi. Yəni, qapçımız nə oldu? Qapçı zarafatçı nə oldu? Diqqətlə baxsanız görərsiniz. Yəni, o ana diqqətlə bir dənə çəkin baxın arxaya. Yəni, qapçı tullanmadı heç. Yəni, gəlir qoldu, doğrudan gəlir sənə. Tutmuyum onda, qol gəlirsə tutmuyum. Yəni, vursunlar da. İbra, gör nə edirsə, İbra, sənə güvənirəm. Bir dənə İbraya güvənirəm olsun. Qabağımı kəsdi sənə Messi orada. Gəlim topu götürməyim deyə. Haydi Zeynəlin Gorski. Ver İbraya piki. Ayağımı soxmadı topada piki de. Olmadı da burada. Görürsən qol vurmağa gəlir ki, ayıb qabağımıza kəsir. Bu nə hərəkət də var? Hanət qastır deyiz. Ooo! Hakim ona da işləndiməsin ha. Dəli sən. Topa vururdu. 85-ci dəqiqə yaşanır ama gəlir Roger Messi. Qol yeməsə yaxşıdır. 85-də sən can yeməyə, 85-də yeməyə ən azından. Gəlsən yeyəcəyik belə getsə. Yox, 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 yox. Qapçı tut. Heç olmasa onu tut. Heç olmasa ən azından. Ya yani onu da tutma da İbrahimovic ondan qəşəng qapçı tutur. Yəni o dərəcə fikirləşin. 100% mən qapçımı qapçı yerinə müdafiəçə qoymuşam ona görə belədir. Ter Stegen. Oha. Halka ver. Haydi son hücum. Vur! Gol! Zelenovski! İkinci golünü double edir. Halaldı Zelenogorski. Halaldı. Sən o halaldı. Takım əfsanə. Bir dənə qapçı zəifdir. Bir də hamısı zəifdir. Burada gol vururlar. 91-ci dəqiqə artırmada payını verdik. Yəni şey qardaş, bura bizim meydança deyil. Amma udarıq yəni, ağıllı ol. Burası bacılar, welcome to cəhənnəm. Eşidiz ala, ala gəl. Və budur, 3-2. 3-2 hesabı ilə qalib gəldik. Bilə qarşı. Son oyuna yaxınlaşır. 62-38. Yəni qardaş, bura Luxor TV kanalının sahibinin oynadığı komandanın oyuncuları çox əfsanədir və budur. 32-ci səviyyə oldu İbrahimovic. Hulk 11 oldu. Hal oldu. Uzaqlaşma nəyə artdı bunun? Hücum hər şeyi bir artdı. Hücum babat. Hulk babat. Hulk. 1824 kipi Lig Portekiz oyuncularına uzman. Və son oyun. Son oyun. Görək nə edirik. Inter, haa, Inter dedim, Inter gəldi, haa, Inter, noob dala, Inter oyuncu dala, Interdən oyuncu çıxıb, hala, Nəysə, bəylər, bu videoluq bu qədər, videonu bəyənməyi öyrənməsən, unutmayın, daha çox MyClub istəyirsinizsə, videoya ən az 20 like gözləyirəm, sağ olun, görüşənə dək.